Qusar rayonunun ən möhtəşəm güşələrindən birində, Qusar çayının kənarında yerləşən Stary Dvor ailəvi restoranı. Ayrı-ayrılıqda 200 nəfərə xidmət göstərmək imkanına malik bu məkan güllü çiçəkli bağçaları, yaşıllıqları, tərtəmiz mətbəxi və ləziz Qafqaz mətbəxinə aid yeməkləri ilə göz oxşayır. Çayın mehi və yaşıllıqların qoynunda ənənəvi ləzgi mətbəxinin ən seçmə ləzzətləri ilə sizin xidmətinizdəyik. Niyə Stary Dvor restoranı? İstər açıq havada, istər qapalı, odun sobası ilə isinən geniş otaqlarda rahat və zövqlü bir mühitdə fərqli və unudulmaz hüzurun məkanıdır Stary Dvor. Təbiət içində sərbəstlik, yamyaşıl ətraf mühit və təmiz hava ilə əhatə olunmuş dincəlmək və yenilənmək üçün mükəmməl bir məkandır Stary Dvor. Sevdiklərinizlə birlikdə ən gözəl anlarınızın qeyd olunduğu bir məkandır Stary Dvor. Klassik ab-hava ilə müasir komfortun harmoniyası vəhdət təşkil edir bu məkanda. Yeməklərimiz: qutablar, ləzgi yeməyi, tskan, təndirdə səbət, lülə, tikə, bastırma, tam orqanik şəraitdə yetişdirilən balıq məhsulları, restoran daxilində hazırlanan süd və süd məhsulları, pendir, şor, qaymaq, kənd yumurtası, daxildə həyat şəraitində yetişdirilən kənd toyuqları və sairə xidmətlərlə Stary Dvor yolunuzu gözləyir. Ünvan: Qusar rayonu, Qusar Şahdağ yolunun alt hissəsi, Elza İbrahimova küçəsinin başlanğıcı, Qusar çayının sahili, Stary Dvor. Keçmişin ruhu, bugünün ləzzəti.